Ve programımızın devamında örneğin tamaşaçılar. Hazırda biz isterdik bir kadar ritmi, janrı tempi değişik ve Bakı Xoreografi Akademiyasının istedadlı tələbələrini bu meydana dəvət edək ki, onlar da istedadlarını nümayiş etdirsinler. Buyurun, gəlin. Səhərimizin devamında sizin için olarak. Təşəkkür edirik, minnətdarıq. Xüsusilə əgər söhbət milli ritmlərlə zəngin olan Azərbaycan rəqsindən gedirsə və əgər milli